Şok şok şok. Değerli izleyicilerimiz, Hardayam Binə qəsəbəsində elitli bir yerdə köməkçi asfaltın arası 10 metrə. Gördüyünüz bu möhtəşəm evi sizə təqdim edirəm. Değerli izleyicilerimiz, evin gözəlliyinə bax. 2 soyut yarımın içində bu evimizin qonaq otağıdır. Geniş qonaq otağı. Lüstrlərə bax, çıraqlı. Bura televizor yerinə bax. Gözəl bir yer. Değerli izleyicilerimiz, evimiz super qiymətlə satışa çıxıb. Bura evimizin koridorudur. İlk öncə qonaq otağından başladım. Bura koridordur dəyərli izləyicilərimiz. Elektrik işdir. Sağ tərəfdə bura nədir? Mətbəx. Belə mətbəx harda var? Gözəlliyi var, mətbəxin gözəlliyi. Genişliyinə bax. Burada toy elə, şan elə. Mətbəxin genişliyinə bax. Daxil oluruq, evimiz 4 otaq. Bura evimizin nəyidir? Ailə otağı. Bəh, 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 bəh. Burada kim? Cavan ailə quranlar, gənc ailəlilər. Buyursunlar, gəlsinlər, bu evin sahibi olsunlar. Evin 4 bir tərəfi cütdaşla tikilib. Kombi xəttləri var. Evin çöl işi təmiz. Norun 400 marka ilə istifadə olunur. Bura evimizin bir dənə yataq otağı. Aboylara bak, buraya yatsan bir aboylar var. Bura evimizin gözəl bir, yenə bir ailə otağıdır. Bütün lüstrlər gözəl deyil, yığılma sözünə həqiqətən söz yoxdur. Bura evimizin sanitar və sanizör qurşağı. Bütün aksesuarlar da quraşdırılıb. Və çıxırıq indi çölə. Dəyərli izləyicilərimiz, bu evimiz super bir qiymətlərə satışa çıxıb. Həqiqətən. Ürək açan, kürsülüdür. 1, 2, 3, 4, 5, 6, 7, 8 daş kürsülü həyat dolu. Badvalına girişdir. Qazı, işığı, suyu, hamısı da var. Bura evimizin həyatıdır. 2,5 sotun içindədir. Evimizin həyatına rahatlıqla maşın daxil olur. Bura daş duşanılır. Xalça yumaq üçün, maşın saxlamaq üçün. Gözəl bir yer. Bura qazon üçün yer nəzərdə tutulub. 3-4 dənə də ağac əkilib. Şam ağacı. Bura da evimizin arxa tərəfinə baxın, dəyərli izləyicilər. Evin arxası da şikaturdur, təmiz. Evin də 4 bir tərəfi yenə dediyim kimi cüt daşla tikilib. Bu evimiz 65 min manata satışa çıxıb. Və reallıq olsa, təzəllə əlaqədar olaraq cüzi indirimimiz yenə olacaq. Əlaqə telefonu səhifəmizdə qeyd olunub. Sağ olun, bizi izlədiyiniz üçün. Təşəkkürlər.